40 gün ardarandan baxın, quş südü, bir də Praga tortu tapdım. Burada aza var. Deməli, biri Praga tortudur. Gəlirsə, mənim uşaqlıqdan bəri ən çox sevdiyim quş südü. Yəni, ptiçi moloko tortu. Yəni, biz bu tort və skaska, nağıl tortu ilə böyümüşük desəm, yalan olmaz. Fikirlər müxtəlifdir. Yəni, çox adam yazır, ləzzətli idi. Hətta izləyicilərimdən yazanlar da olmuşdu ki, mən axtarırdım, tapa bilmirdim. Yəni, ləzzətli deyil, almayın. Amma mənə çox maraqlı gəldiyi üçün, yəni, axtarırdım və nəhayət tapdım. İndi sınayıram. Mən birinci ptiç molokonu kəsirəm. Yəni. Məndən qabaq uşaqlar dadına baxdı. Baxıram. Ləzzətlidir. Çox adam bu tortu pisləmişdi. Amma mən bunun dadını bəyəndim. Çox ləzzətli, teksturası yüngül. Onun üzərindən 10 verərdim ptiç molokoya. Praqanın dadına baxaq. Praqanın qəribə dadı var. Praqanın dadını bəyənmədim, düzün deyim. 10 üzərindən 5 verərdim. Bir də yəni Praqa almaram, amma quş südünü alaram.